Bir neçə il əvvəl Aygün xanım solo konserti hazırlaşırdı Heydər Əliyev sarayında və o konsert elə bir çətin dövrə təsadüf etdi ki, belə deyək, alınmadı. Konsert alınmadı. Günəşli yatağında baş verən o faciəni hər birimiz xatırlayırıq. Əlbəttə elə bir çətin vaxtda Aygün xanım konsert verərək musiqi, şənlik edə bilməzdi. Və bu konserti həyata keçirmək üçün Aygün xanım çox cəsarətli və çox riskli bir addım atmışdı. Aygün xanım yaşadığı evi belə... Çaşmışdı. Aygün xanım yaşadığı evi belə o konsert üçün maddiyyat əldə etmək üçün deyək ki, girov qoymuşdu. Amma konsert olmadı, heç bir komersiya gəliri olmadı. Bəlkə də mən böyük səhv addım atdım, ondan da məndə... Daxilimdə, ürəyimdə problemlər yarandı. Çünki o mənə yadigar olan hörmətli və əziz prezidentimizin, Mehriban xanımın mənə verdiyi iki otaqlı mənzildir ki, mən hal-hazırda yenidə öz evladımla üzr istəyirəm sizdən dönədən artıq dərəcədə. Öz qızımla bərabər o mənzildə yaşayırıq. Düzdür, evimiz girov olsa da, amma biz hələ yaşayırıq orada. Nələ demək olar, mən evə görə eləncəyinə stres yaşadım. O problemi, o xəstəliyi tapdım. Yəqin ki, Allahın köməkliyinlə o da düzələr. Mən bilirəm ki, siz Cənab Prezidentin adına və Mehriban xanımın adına məktubuna müraciət eləmişsiniz. Bayaq siz dediniz ki, bugün dekabrın 24-üdür. Bizim mədəniyyət hadisələrinə yekun vurduğumuz bir özəl bir gündür, mədəniyyət xadimlərinə olan böyük sevgidən, diqqətdən, sevə-sevə danışdığımız bir gündür. Adətən belə günlərdə doğum günü olan insanlara hədiyələr edirlər. Sizin hədiyəniz musiqidir varlığınızdır bu öz yerində. Amma sizin elədiyiniz müraciətlə bağlı biz də bugün əlaqə saxladıq. Düşündük, biz də bir maraqlanaq ki, məsələ nə yerdədir. Biz Heydər Əliyev Fonduna müraciət etdik bugün. Allah sizin canınızı sağ olsun. Kinigaranıq Aygün xanımın ev məsələsi ilə bağlı, Cənab Prezidenti olan müraciət ilə bağlı, Heydər Əliyev Fondu, Mehriban xanımı olan müraciətlə bağlı, ev məsələsinin həllinə kömək istəməsi ilə bağlı bir müsbət cavab varmı deyə maraqlandıq. Və çox böyük sevinclə. Oy, nə danışırsınız siz? Nə danışırsınız? Allah demək istəyirəm ki, bu gözəl gündə Cənab Prezident və Heydər Əliyev Fondu sizi təbrik edir, ev sizindir. Nə danışırsınız?